Son vaxtlar daha çox özümlə danışıram. Heç kəslə danışmadığım qədər. İçimdə neçə mən varmış. Uşaq, böyük, zəif, güclü, biraz məsum, biraz dəli. Sevirəm özümlə dərdləşməyi. Kimsə mən qədər tanımaz ki məni. Yaxşılığımı, gözəlliyimi, məhrəmimi. Sevirəm məndəki mənləri. Hər biri yaşadıklarımın əsəri. Saçıma düşən dənlər qədər sayın məni. Heç kəslə danışmaq istəmədiyin anlar olur. Bax o anlarda özünlə danışdıqların çox önəmlidir. Bəzən özünlə danışmaq başqası ilə danışmaqdan daha yaxşıdır.